Tamam Melliye, yine de deyirik, indi biz Şabran rayon polis idarəsinə elə dərhal sorğu ünvanladım indi bu dəqiqə və görək nə baş verir. Hər halda bu ərzə kağız, Habil bəy sağdır mı? Haradır ki, sağdır. Qorxdum Allah köməyim olsun. Mikrofonu... Onu bir də elşən... Bir dəqiqə, qulaq as. Yox, bir dəqiqə, qulaq as. Yox, bir dəqiqə, qulaq as. Habil uşağın nə babasıdır? Babası. Bəs atası anası yoxdur uşağın? Babası atasıdır, ha? Atası işte. Hə, o bayrədir. Hə, baba o mənada dedi Zaya. Amma Ayşə elə bəkdən danışır ki, elə bir ki, Habil, yəni uşağın atası, bunlarda oğurluq eləyib. O uşağın, atanın uşağını... Ona da haqq qazandırırıq, ha, estağfurullah. Bizdən düşünər, belə-belə, sakit, Ayşə xanım, eyni anda, Ayşə xanım, Ayşə xanım, xahiş edirəm. Yəni, söhbət tək Ayşədə məsələsində deyil, ha, yeri gəlsə, müdafiə olunası adam Habilin uşağıdır. Yəni, bu reallıqdır, bu reallıqdır, amma siz deyirsiniz ki, siz deyirsiniz ki, bir mənim oğlum, xeyr, artıq bizə məlumatlar gəlir ki, bir neçə nəfər həbsdədir bu dəqiqə onunla bağlı. Bax, bən şimdi o həbsdə olanları bir Allah aşkına tekşirin ki, birinin anası invalid, yatıyor, birinin babası ölmüş, anası konuşmuyor, sahipsiz yatıyor, biri de ben. Bəs siz deyirsiniz, heç kim həbs olunmuyor? Bayaq o cür dedilər də. Amil, Ayşə xan, bir dəqiqə. Azərbaycanda hüquq mühafizə orqanları var, nazirliklər var, qurumlar var. Ədalətli işləyib, ədalətli qərar verən dövlət qruplarımız var. Ona görə də siz danışanda, xahiş edirəm, o danışığınızı biraz çərçivəyə salın. Qanunun aliliyini qoruyan qurumlarımız da var. Hər zaman xalqın tərəfində duran, şikayətlərə baxan dövlət qurumlarımız var. Və yeganə televiziya veriliş, bir dəqiqə. Yeganə televiziya verilişidir ki, müraciət olunanda şəxsən nazirliklərin özləri Amil bəyə rəsmi olaraq cavab verilər. Yəni, gəlin hüquq mühafizə orqanlarımızda, prokurorluq orqanlarımızda, bax, belə suçlarla... Yox, suç demədi o. Yox, yox, onu fikrin kontekstdən çıxartmayın. O deyir ki, məni öz yanımdakı Allahdır. Biz hələ o vəkillə bağlı vəkil telefonu söndürüb, Ayşə xanım, xəbəriniz olsun. Dünən də deyirlər, eyni aqibəti yaşamışıq. Biz hələ vəkillər kollegiyasında sizin vəkillə bağlı bir sorğu da verəcəyik. Evet. Ki, nə baş verir, necə gedir? Kəş ki, yenə də deyirəm, belə hallarda özünüzə əminsinizsə, yenə də deyirik ki, Habilin övladı ilə bağlı biz haqq qazandırırıq ki, onun necə lazımda araşdırma getməlidir. Kimdir günahkar? Amma mən bunu sətir altı deyəcəm. Bizdə olub belə bir neçə dəfə məsələlər və haqq ədalət öz yerini tapıb, bu da öz yerində. Bəzən çatlarla bağlı iddia oluna bilir bu işdə ki, ekspertizənin rəyində. Bu çat var, amma o demək deyil ki, sübut olunsun, fərz eləyək ki, İraq olsun, İraq olsun, yenə deyir. Bir döyülmədir, bilinmir kimdir. Döyən adam deyilsə, Aydıxan məni döyüb, Aydıxan müəllimin də olub belə insanlar ki, həbs olunub ki, sən, bu da deyir, qardaş, bir araşdırın, sübut yoxdur, amma adamın dili ilə bu işə görürlər. Və bu da zamanla öz haqqı, ədalət öz yerini tapır. Və ölkəmizdə də olub ki, haqsız yerə yatan adam olub, çıxıb dövlət tərəfindən... Bilirsən nədir? Təəccüblü bir hiss nədir? Bir dəqiqə. Təəccüblü bir hiss nədir? Biz bunları nə qədər də tənqid eləsəkdir ki, bu hadisələr olmasın, ged-gedə belə hadisələr çoxalır. Və bu da ən çox məktəb... Bu əvvəllər də olub, ged-gedə çoxalmıyım. Əvvəllər sadəcə üzə çıxmıyım, indi üzə çıxır. Amma bilirəm, üzə çıxır. O ged-gedə çıxır demək, indi üzə çıxır. Bir dəqiqə. Bundan betərləri olub cəmaata qarşı. Amma valideyn nə çox diqqətli olmalıdır uşaqlar, istəyir oğlan, istəyir qız, hər ikisi çətindir. Və məhz niyə sizin kənddən sizin oğlunuzu onlar suçluyurlar? Bax, bu maraqlıdır. Və yenitmə dövründə heç bir valideyn, belədir, bəzi valideynlər yenitmə dövründə uşaqlarının fəaliyyətini, uşaqlar hara getdi, kimlə ünsiyyət qurduqlarını diqqət eləmələr etmədilər. Bu verilişlərin də marifələnməsi odur ki, uşaqlarınıza diqqət edin. Və siz kənddə, məhz niyə görə kənddə sizin uşağınızın adı çəkilir? Məhz sizin uşağınıza 7 il iş veriblər. Bax, bunlar... Aynen, işte ben de onu deyirim, hanım. Digərlərinə az veriblər. Məsələ budur. Hər vaxtınız xeyir olsun, Amil bəy. Necəsiniz, qardaş? Sağ ol, siz necə? Dünyada. Deyib, o ola bilməz. Deyib, birdən oldu da. Deyib, ancaq insanlara xidmət edə bilərəm. Bəli, bəli. Təşəkkür edirəm. Bağır bəy, uşağın adını çəkmədən və iddia olunur ki, sizin də övladınız o hadisədə olub və həbs olunub. Bəli, bəli, həmən elə İbrahimlə. Bəs yaxşı, nə deyib oğlun? Amma bir məsələni deyim ki, sizin oğlunuzun etirafı artıq məndədir. Niyə etirafı var bəs? O etiraf edib ki, bəli olmuşam hadisədə.
Olmamışam yazıb orada. Olmamışam yazıb. Bir dənə sənət var, yaxşı onu təyin eləyərik. Necə olub, bax iddi olaraq, bax xoş olmayan hərəkət nə zaman olub, Bağır bəy, sizdən eşitək. Bu bilirsən, Amil müəllim, neçə yaşın var? 30. 30, mənim 54 yaşım var. Bu, o xanım da danışa bilmir, o qınamı, o çox zəhmətkeş qadındır deməyən kimi. O qardaş danışa bilmir, tanımır. Mən bax bu işin sincəyəm, bilirəm, o kəstənəm, Şahınəzərdə kəndindən. Burada 17 nəfər uşaq olub. Hadisə də olub hadisə 2014-də, 2015-də, 2012-də. Bunları götürüb, bu uşaq əskərliyə gəlmək istəyir. Bağır bəy, Bağır bəy, bir söylə, mənim oğlum nə zaman gəldi Azərbaycana? Əskərliyə gəlməyə gəlib ki, əskər gedim, döyüşə gedim. Bəs nə vaxt getmişdi Türkiyəyə, İbrahim? 3 il ondan öncə, 3 il ondan qabaq. Başlayanda bunlar gediblər, üst-üstə düşüb. Yox, yox, həbslər onda başlamayıb. Oğlu, bax, baba, belə deyək de, 3 il bundan qabaq İbrahim gəlir Azərbaycana. Getdiyi 3 il idi. Hə, 2000-ci ildə. Və o İbrahim gələndə artıq həbslər başlamışdı, yoxsa... Bəli, bəli, başlamışdı, başlamışdı. Baba, necə həbslər? Yəni, bir ayın içində baş verdi bunlar, yoxsa bir il ərzində? 19-cu ildə... 2019-da. İntak başladı, fevralın 29-u. Hə. Biz 19'da, İbrahim ne zaman geldi? 20'de yoksa 28. 28'inde biz 18 yaşında geldi de istintak başlamıştı. Bir hayli başlamıştı. 20'de. Onda bir yıl sonra İbrahim gelir Azerbaycan'a. Bəli, bəli, bəli. Onda hepsi olunur. Yaxşı, bir saniye. Demeli bu, bir dakika, bu, bir dakika da Ayşe. Demeli bu uşağa qarşı nəsə bir sübut olub ki, bu həbslər başlayır da, boş yerə başlamayır. Bəli, zorakçılıq olub uşağa qarşı. Zorakçılıq olub, Amil müəllim, Allah göydən görür. Bəli. Yəni, zorakçılıq olub, ancaq burada hamısı olmub bu işdə. Olmayanlar da var, qüdada gedənlər də var, dost yolunda gedənlər də var. Dost yolunda gedən İbrahimi nəzərdə tutursunuz? Hələ, mənim, hələ, ofşiz gedib də dostları olub olsanlar içində də. Yaxşı, bir dəqiqə. Hələ, onun da dostları olub, mənim də oğlumun dostları olub. Sənin oğlunun neçə yaşı var, Bağır bəy? Mənim oğlum 99 təvəllübdür. 98, 98. Yox, həbs olunanda neçə yaşı var idi? Deməli, bilmirəm, o yalan deyirəm, məsələ, mən... Yaxşı, bu... Zərər çəkən uşaq nə deyir? Zərər çəkən uşaq heç normal uşaqdır, Amil müəllim. Bizi də məhkəməyə buraxmırdılar. Atası örgədirdi, atası nə deyirdi, o idi. Xəstə idi uşaq, xəstə danışıq şey yox idi, da başa düşdün. Hə, uşağın qüsuru var da, fiziki qüsuru. Hə, ancaq o atası, uşaq başlayır, belə danışır, atası deyir. Sonra başqa cür danışır, bana belə kimi damil verir. Uşaq onda məktəbə gedib oxuyub təhsilli idi mi, yoxsa? Oxuyub məktəbdə, bu hadisələr çoxsa məktəbdə olub. Evet, məktəbdə oxuyurdu. Bu hadisə nəsil baş verdiyi biz bilmiyorduk. Biz bunların üstünə gəldik. Maraqlı deyə, niyə məhz bu uşaqların adını çəkir? Yəni, o atanın hadisə baş verən insan, atasının bu adamlarla şəxsi qərəzliyi var, belə çıxır. Aynen deyirim də, bən... Yox, bu hadisə olub, düşünməyin ki, olmayıb. Bu hadisə az yaşlı uşağın başına gətirilib. Uşağın da psixologiyası bu silsilə hadisələrə qoşulub. Bu kətdə, indi tərifliysən, kətdəkilər belə deyilədi. Haradaydınız? Müəllimlər haradaydı? Bu hadisə olanda, silsilə hadisə olanda hamı bilirdi ki, o uşağa xoşa gəlmə hadisələr başlayıb. Babəş də gəlsin. Və hamı da gizlədib, gizlədib, indi sizin övladlarınız qurbandır. Və unutmayın, dövlət bundan sonra, buna qədər də, bundan sonra parlamentə qədər, yerəm ki, təbrik edirəm, bilirsən də, uşaqlarla bağlı bütövlükdə dəyişildi qanun verici. Həbbisinin qurbanı mənim oğlum, bunları ki oldu. Hələ bu ağırlaşdırıcı haldır. Hər bir uşağa bir çırtma vurulanda dövlət uşağı yandı. Gəl belə sual verək Ayşəyə. Ayşə, Bağır bəyin oğlu, bax, faiz nisbətini deyirəm, daha çox günahı var yoxsa sənin oğlunu? Bax, mən bir Allahdan qorxarım. Mən onun evladı da benim evladım. Qabilin o, kim ki o çocuğa doğmuş, o da benim evladım. Ben bir tek benim oğluma göre burada haykırmıyorum. Hepsi benim evladım. Çünkü ben hepsini bağrıma basarım. Ona da ziyan geldiğine ben de üzülürüm. Benim çocuğum eğer ona tokunmuşsa, ondan ekspertizası temiz çıkmasa, ben burada mikrofonu koyup onu def edip çıkar giderim.
Onu bilsiniz necə? Bax, mən çünki... bir sətir altı, bir dəqiqə mən bunu da izah edeyim qanunla. Babək, psixolog otağında zəhmət olmasa buyur. Bir saniyə. Səbirli olun, Babək nənim. Birazdan tamaşaçılarımız da gözləyirlər, məlumat verəcəm. Amma bu işdə ekspertizada sadəcə orada ad yazılmır. Baxın, mən bir söz deyim. Xeyr, müdafiə eləməyək. Hətta bunun oğlu da, o birinin də oğlu, o işdə iştirak eləməyib. Amma onların gözünün qabağında bu hadisə baş veribsə, onlar hüquq mühafizə orqanlarına xəbər verməyiblərsə, o uşağın valideyninə xəbər verməyiblərsə, polis və hüquq mühafizə orqanları çox düzgün edib hamısını tutub. Bundan sonra da nəzərə alın ki, biz uşaqlarımızı çölə buraxanda nə isə belə bir şey olsa və yaxud çırpma da vursanız, sizin hər biriniz bundan da ağır cəzaya layiq görüləcəksiniz. Elə biriniz ki, o türmədə özünü... canına qəsd edən, elə bilə mi eləyib? Yox. Hadisənin bəlkə iştirakçıları, bunlar nəinki onlar, sən də hadisənin iştirakçısısan. O kətdə yaşayanlar hamısı hadisənin iştirakçısı. Şimdi əgər... Çünki bu belə zahar həkim, bu belə bir hadisədir ki, belə bir hadisə olanda səs çıxır, əvvəl axır. Mümkün deyil, mümkün deyil. Aynen, benim oğlum da deyir ki... Bu kənd yeridir, hamı bir-birini tanıyır, hamı bilir ki nədir, o uşaq... Əzilə-əzilə, döyülə, belə deyək də, psixoloji gərginlik içində olanda validin ölürdü mü? Gözü görmürdü mü ki, bunun uşağı bu günləri? Bak. Bu bilmirdi ki, bunun uşağına gülməli sözlər deyirlər. Və son momenti gözləyirlər ki, belə şey olsun və sonra da başlayırlar öz maraqlarını ortaya atmağa. Bəzən biz görürük ki, valideynlərin özləri belə bizim qız uşaqların başına bu xoşa gəlməsi hadisələr gələndə həmin qız uşağını razılaşırlar ki, oğlana gözləyə, 17 yaşı olanda ona ərə verək. Ərə verirlər güya. Çünki məhkəmədən qaçırdılar axı. Çünki cəza verilməkdən qaçırdılar. 6 aydan sonra da qız gəlir, çıxır, ata evinə gəlib oturur. Bu hadisələr olmasın deyənə bizim hamımız bunu pisləməliyik. Evet. Kəskinliklə fərqi yoxdur. O ola bilər ki, o iştirakçıların içində bizim qohum əqraba da var. Onları da pisləməliyik. Pisləməsək, durum sənin dediyin kimi biraz da qəlizləşəcək. Bəli. Və sonra bunun qabağını ala bilməyək. Mən bir sizlə çatmıq. Bu yəni ki, 8-9 yaş olanda... Bu başına uşaq oyunlar gəlməyə başlayır. Bu uşaq giginlik tərəfdən özünə qulluq eləyə bilmir. Təbii anası onunla qulluq eləyib. Bu nəsə onun anası ikisi eləmi görmür ki, burada dəyişikliklər var, anatomik dəyişikliklər evet, var. Kaç sənə geçir, atası bak, kaç sənə geçir, yaxşı, ondan sonra. 12-ci ildən 19-a kimi 7 il keçib, anası görmürdü ki, burada dəyişiklik var ki, bu nədir, nədir? Uşağın yox, bir dəqiqə sakit olaq. Bağır bəy, bu bayda aydınlıq verəcəm. Allah xeyirlər. Bağır bəy. Yaxşı, Allah, vəkil, nə idi vəkilin adı? Mərdalı Süleymanov. Mərdalı bəy, telefonu açın, xahiş edirəm. Bir məsələyə qayıdırıq sonra. Bax, deyir ki, görsən, Bağır bəy də etiraf elədi səmimi olaraq. Uşaq biraz durumunda problemlidir. Hər halda bu onun... Bu arada, Amir, baş, mənim də başlamış gəlsəm, mən də dəli olaram da. Bu nə deməkdir? Yox, mən o, yox, sən mənim fikrimi kontekstdən yenə çıxartma. Baxın, mən onu demək istəyirəm ki, Aydın xan. Deyirəm ki, yəni, ondan istifadə olunub. Başa düşdünmü? Uşağın durumundan istifadə olunub o kənddə. Vəlinin əlinin başına gəlməyib, bunun İraq olsun, İraq olsun, İbrahimin başına gəlməyib bu hadisə. Sən kriminalistsən, sən bilirsən ki, bu hadisələr belə baş verir. Tutalım da birini döyəndə ya psixoloji zorakılır və digər. Bu belə başlayır. Biri əvvəl eləyir bu hadisəni, onun başına törədir. Sonra gedir o birisinə deyir. Sonra gedir o birinə deyir. Özlə deyəndə necə? Deyir ki, mən gələn dəfə də bunu eləyəcəm, sən qırağdan gəl, bax. Sonra gəldiyinə ki, bu məsələni hamıya deyəcəm. Bütün yerdə piyadıq eləyəm. Bax, çox mühüm, çox mühüm zəng var, kəndi içində baş verir. Bizim, adı çəkmirəm, çoxunuz burada olmuş o hadisədə. Deyirəm, o bölgədə 6-7 il əvvəl baş verir, 5 il bundan öncə, daha doğrusu. Yəni, oxşar hadisə olsa, sonra niyə indi biri də yadmaq üçün? Əksər bölgələrdə var bu. Biri də olmuşdu. Amma yerlərdəkilər səhlənkarlıq edirlər. Xeyr, günah bilsə kimdədir? Bax, ayıbdır, mənim oğlum başına bu şey gəlib, xalq bilsə nə olacaq? Eşidən kimi onu cəzalandırmaya çalışır. Görünən odur ki, bax, o valideyn, indi reklama çıxaq qayıdaq, o adam bilir ki, uşağının gələcəyində biraz suallar var, ona görə açıb. Əgər onun oğlu bir-iki dəfə olsaydı, normal olsaydı, bax, sən dediyin kimi düşünə bilər ki, yox, ayıbdır, sən zankətdə nə deyir, gedər özü təşbə-təş söhbət eləyər, deyər ki, bu nə hadisədə, eşitmişəm belə bir şey. Onun nə üçün bu qədər ortaya çıxartdığı Bağır bəyin sözündən sonra mənə məlum oldu ki, uşağın onsuz da durumu yerində olmuyor. Əslində sən bunu deyirsən, bu lap ağırlaşdırıcı bir fakt kimi bunların hamısını. Birincisi orada qrupavı iş var, ikincisi xəstə adam var. Və sonu deyirəm, nə mən də eyni söz deyirik əslində. İkincisi də uşağın bir sara verək, bir zəngi, vəkil telefonu aç, vəkil telefonu aç.